Müqəddəs Ramazan ayıdır. Bu ayda oruç tutmaq İslamın 5 şərtindən biridir. Ramazan orucu nəfsi tərbiyə eləyir. Müsəlman çəkdiyi aclıq ilə kasıblara və ehtiyacı olanlara qarşı mərhəmət hissi duyur. Çalışacağım ki, bu ay ərzində Ramazan barədə daha ətraflı videolar hazırlayım. Bugünkü videoda isə orucun faydalarından danışacağım. Özü də elmi araşdırmaların təsdiq elədiyi faydalardan. Bu cür maarifləndirici videoların davamını istəyirsinizsə, o zaman like düyməsini basaraq öz istədiyinizi təsdiq eləyin. İki ildə New England tip dərgisində bir məqalə yayımlandı. Məqalədə qeyd olunurdu ki, günün 6-8 saatında yemək yiyib, yerdə qalan 16-18 saatlarında yeməkdən uzaq durmaq ömrü uzadır. Mütəxəssislər həftənin müəyyən günlərində oruç tutmağın ömrü uzatmaqla yanaşı, bir çox xəstəliklərə yoluxma riskini azaltdığını da yazır. Məqalədə araşdırmanın müəllifləri orucun artıq çəki, şəkərli diabet və ürək-damar problemlərinin müalicəsində xüsusi metod kimi dəyərləndirilməsi təklifi ilə çıxış eləyiblər. Bunun üçün onlar gündəlik qida miqdarı və həftədə 2 gün oruç tutmaq adlı 2 üsulda fikirləşib tapıblar. İnsan və heyvanlar üzərində aparılan araşdırmalar oruç tutmağın metabolizmada yenilənməyə səbəb olduğunu, orqanizmin insulinə qarşı müqavimətinin artdığını da ortaya çıxarıb. Orucla bağlı uzun illər aparılan tədqiqatlar Qərbdə yeni bir metodun meydana gəlməsinin də təməlində dayanır. Bəli, düz eşitdiniz. Artıq Qərb dünyası da oruç tutmağa başlayıb. Sadəcə orucun adını dəyişib, fasiləli aclıq qoyublar. Gün keçdikcə, insanlar öz sağlamlıqlarına daha çox önəm verirlər. Sosialoqların fikrincə buna səbəb yaşayış şəraitinin yaxşılaşması, sosial problemlərin azalması yaxud daha asan həll olunmasıdır. Müxtəlif detoks kampaniyaları yaxud qidalanma pəhrizlərinin Qərbdə getdikcə populyarlaşması mütəxəssislərin diqqətini müsəlmanların orucuna yönəltdi. Şərqdən öyrəndiklərini heç vaxt öz adı ilə təqdim eləməyən Qərb buna da ad tapdı. Intermittent fasting. Tərcümə eləsək, fasiləli aclıq. Son illərdə ən çox tibbi araşdırmalar aparılan sahələrdən biridir. Intermittent fasting. Amma fasiləli aclığı güya kəşf eləyənlər bir şeyi unutmuşdu. Oruc, sadəcə müəyyən zaman kəsliyində ac və susuz qalmaq deyil, sağlam insanların Allaha ibadətinin bir parçasıdır. Müsəlmanlar arıqlamaq, yaxud daha sağlam olmaq üçün oruç tutmurlar. Allahın əmri olduğu üçün oruç tuturlar. Qərbli mütəxəssislərin müsəlmanların ibadət şəklinə əsaslanaraq apardığı araşdırmalar isə olduqca maraqlı faktları ortaya çıxarır. İlbəil orucun faydaları haqqında daha yeni məqalələr yazılır. Sağlamlığa olan təsirindən öyünülərək bəhs edilir. Məsələn, qərb alimləri artıq orucun xərçəngin bir çox növlərinin müalicəsində ürək-damar problemlərinin yaranmasına mane olduğuna əmindilər. Bir termin kimi qəfildən meydana atılan fasiləli aclıq da bu əminliyin nəticəsidir. Bəs insan yemək yemədiyi vaxt orqanizmdə nə baş verir? Ümumiyyətlə, aclığın təsirləri yeməkdən 10-12 saat sonra görülməyə başlayır. Çünki yalnız bu müddət ərzində qandakı glukozanın tamamı istifadə edilir. Qaraciyəri ilə əzələ hüceyrəsində depolanan glukogen glukozaya çevrilir. Aclıq davam edərsə, tədricən orqanizmdəki yağlar parçalanır. Qaraciyər keton cisimcikləri adlanan kiçik molekulları istehsal edir. Bu molekullar yağ turşularının parçalanmaları nəticəsində yan maddə olaraq ortaya çıxır və beyin tərəfindən enerji mənbəyi olaraq istifadə edilir. Beləcə, orqanizm artıq yağlardan və yağ turşularından xilas olur. Qərb tibbi intermittent fasting, yəni fasiləli aclığın faydalarını belə sadalayır. İnsulin və lipdən həssaslığını artırır. Artıq çəki, diabet, damar bərkiməsi, xərçəngin bir çox növləri kimi xronik xəstəliklərinin yaranması riskini azaldır. Aclıq hormonu olaraq bilinən qrelinin səviyyəsini aşağı düşürür. Bu sayədə də yemək istəyi azalır. Böyümə hormonu ifrazatı artır ki, bu da sağlamlığın, gümrahlığın əsasını təşkil edir. Üstəlik, böyümə hormonu qocalığı ləngidir. Oksidativ stres azalır. Hüceyrələrdəki oksigen radikallarının ehtiyatının azalması
protein, lipidin və nukleyin turşularının oksidləşmədən zərər görməsinin qarşısını alır. İltihablaşma azalır, zamanla yoxa çıxır, yağ yandırılması artır. Oruç tutmağın immun sistemini yenilənməsi, zərərçi hüceyrələri yox etməsi barədə araşdırmanın müəllifi isə Yaponiyalı biolog Yoshinori Ohsumi'dir. O, orucun insan sağlamlığına faydalarından bəhs eləyən tədqiqatı ilə 2016-cı ildə Nobel tibb ödülünə layiq görülüb. Yapon aliminin sözlərinə görə orqanizmin özünü yeniləyən sistemi var. İnsan az qaldığı zamanda beynimiz işləyir, amma bədənə lazım olan qidanı vermirik. Orqanizmdə yararlı maddələrlə yanaşı, quruluşu dəyişmiş hüceyrələr də var. Aclıq vaxtı leykositlər bu nasaz hüceyrələri yox etmək üçün daha sürətlə hərəkətə keçir. Beləcə orqanizm yenilənir. Yapon biolog həmçinin 3 günlük orucun yaşlı insanlarda belə immun sistemini yenilədiyini bildirib. Orucla bağlı daha bir elmi araşdırma isə ABŞ-ın Massachusetts İnstitutunda aparılıb. Araşdırmanın nəticələri Stem Cell dərgisində yayımlanıb. Məlum olub ki, 24 saat az qalmaq kök hüceyrələrin funksiyalarını və özünü yeniləmə qabiliyyətini artırır. Türkiyəli mütəxəssis doktor Yüksəl Büküşoğlu həmin tədqiqat ilə bağlı yazdığı məqaləsində məsələyə belə aydınlıq gətirib. 24 saat aclıq vücudda enerji üçün qan şəkəri yerinə yağ turşularının parçalanmağa başlamasına səbəb olur. Araşdırmada hüceyrələrin yağ turşusunu parçalanması ilə də kök hüceyrələrin funksiyalarının önəmli dərəcədə artdığı üzə çıxıb. Bəli dostlar, gördüyünüz kimi oruç tutmaq Allahın əmri olsa da, biz onu unutmamalıyıq ki, Allah bizi, bəndələrini çox sevir və onun hər bir əmrində bəşər övladının xeyrinə olan bir hikmət var. Növbəti videolarda orucla bağlı aparılan elmi araşdırmalardan, ölkələrə görə orucun saatlarından, oruç tutarkən hansı qidalara üstünlük verilməsindən danışacağım. İzlədiyiniz üçün təşəkkürlər.